Salam əziz izləyicilər, bir dəqiqə bir sual videomuzda xoş gördük sizləri. Bu videolarda biz sizə son illərdə qəbul imtahanına düşmüş coğrafiya suallarının izahını veririk. Elə suallardan da biri də 8-ci sualdır. Bu sualda deyir ki, Euler-Venn diaqramına əsasən uyğun bəndləri müəyyən edin. Yay gün dönümü, qış gün dönümü. Baxaq, verilənlər nədir? Günəş şüaları günorta vaxtı ekvatora 66,5 dərəcə bucaqlıqda düşür. Hər ikisində bu olacaq. Yəni ortaq xüsusiyyətdir. Şimal qütb dairəsində qütb gündüzüdür. Qütb gündüzüdürsə şimalda, deməli bu yay gün dönümünə uyğun gəlir. Şimal qütb dairəsində qütb gecəsidir. Bu qış gün dönümündə olacaq. Bakıda gündüzlər gecədən qısadır. Gündüzlər qısadırsa deməli bizdə nədir? Qışdır. Bu da qış gün dönümündə olar. 4 də bura gələr. Ekvatorda gecə gündüzün uzunluğu bərabərdir. Bu il boyudursa deməli hər ikisinə uyğun gələr. Bəs altda nə deyir? Londonda gündüzlər gecədən uzundur. Gündüzlər uzundursa Londonda deməli yay fəslidir. Bu da yay gün dönümüdür. Deməli bu sualda cavabımız 1-ə 2, 6, 2-ə 3, 4, 3-ə isə 1, 5'dir.